Qutayn bir neçə kəndi su problemindən əziyyət çəkir, belə kəndlərdən biri də rayonun Şəhadət və Qarabağlar kəndidir ki, bu kəndin sakinləri suyun olmamasından şikayət edirlər. Bir aydan çoxdur. Bir aydan çoxdur su yoxdur. Susundan yanır. Bak bizim bu Qarabağlar kəndi susundan yanır. Yoxdur. Vəziyyət deyilir. Deyirlər ki, nə bilim, 48 saatda 250 litr yeslom olar. 2 gün ora axsın, 2 gün bu eriş yolu oyun oynayır burada. Gedirir, həyəndir, bir xoğaya gedirir, deyirir, 8 saat getirir, bu qaldı 40 saat. Bunun nəsə olar? Beş. Qarabağlar kənd sakini, həmi doğurdu. Demək, gördüyünüz kimi bayaqların böylərimizlə danışdı su barəsində. Demək, kənddə suyun olmamasının səbəbi budur ki, bizim meyvə ağaclarımız qurulma ehtimalı çoxdur. Yəni, hal-hazırda bir də quruyub. Bu da susuzluğa görə deyil, su ehtiyatı çox azı, bıraxmırlar. Vaxtında sulayamadığımıza görə ağaçlarımız məhv olub. Qaraş təxmin neçə vaxtdır kənddə su verilişi dayandırılıb? Bir aydan yuxarıdır ki, kənddə su qıtdı, yəni su yoxdur kənddə.